atasını 1993-cü ildə Ağdam işğal olunanda itirmişdi. İtirmişdi, yaxşı, necə deyim, zəif kəlmə çıxar, şəhid olmuşdu anası. Ağdam işğal olunanda ermənilər tərəfindən anasının dəfn edilməsi, o anasının o işğalatda qalan kənddən çıxarılması onun həyatında dərin iz bıraxmışdı və o heç o mülk həyata qayıtmadı. Əvvəl könüllü olaraq qoşulmuşdu Allahverdi Bağrov, milli qəhrəman Allahverdi Bağrovun dəstəsinə və yaralanmışdı Fərid Dağlıoğlu'nda döyüşlərdə yaralanıb. Ayağında həmişə o qəlpənin izlərini daşıyırdı. Ananı itirdi, Ağdamı itirdi, yaxınlarını itirdi, torpağını itirdi və qərarı alıb ki, hərbçi olsun, peşəkar hərbçi olsun, 9 ilə yaxın Murovda xidmət etdi. Biz ailə quranda 1999-cu ildə artıq əməliyyatları həyata keçirmişdi, peşəkar idi, müxtələşmişdi öz işində. Gecəsi gündüz ancaq vətənə xidmət etmək idi. Hərdən bizdən soruşurlar ki, ailə şəkilləri, mən deyirəm, onun şəkli yoxdur ki. Onun ailə şəkli yoxdur, onun ailəsi də, onun yaxınları dedə, ya əskərləri idi, hərbisə idi, xidməti idi. Dəfələrlə düşmən arxasında əməliyyatlarda olub, dəfələrlə ölümlə. Özü şəhidliyindən təxminən bir neçə həftə qabaq demişdi, mən Allah çox istəyir, həmişə qoruyur. Sən bilsən, mən necə yerlərdə qoruyur. Dəfə qoruq. Yaşadı, öz borcunu ödədi, amma ruhu nigaran. Ailədə də ciddi idi, çox gözəl övlad tərbiyə etmə üsulu vardır. İndi deyirlər ki, Akşin yaxşı böyüyüb, belə tərbiyələr deyirəm, bilirsiniz o kimin tərbiyəsini aldı. O tərbiyədə səhv olmaz, çox maraqlı metodları vardı. Həmişə deyirdi, çox sərtsən belə bu uşağa qarşı, buna deyirdi sən işin olmasın. O görəsən necə nəticə çıxaracaq və doğrudan uzaq görəlmiş. Balaca oğlumuz biraz xəstəlik problemləri vardı, ona biraz acizliyi vardı. Onu da bir özə vermək istəmirdi. Onu da bir özə vermək istəmirdi ki, yox, o həyatın çətinlikləri ilə böyüsün. 26 il o xidmət etdi, 17 il ailə həyatımız bir yerdə keçdi. Bir yerdə demək yaxşı, bilirsiniz, elə çöllərdə həmişə təhlükədə, hərbçi həyatda həmişə təhlükədə qorxulu. Yəni biz elə, indi deyirlər, deyirəm mən onsuz da gözləyirəm. Onu 7 il gözləyirəm. Həmişə telefon yanımda yatardım, deyirlər, niyə telefonun başına deyirəm, zəng gələ bilər. Amma indi telefona ehtiyacım yoxdur. Artıq o qorxu, ən böyük qorxunu yemişik. Ən böyük qorxu onun ikisi də oldu. Aprel birisi bizə necə gəlir? Tək mənə yox, qadınların, o ailələrin, ailə başçısını itirən hər kəsə, oğul itirən anaların, elə bir iki təzələnir. Ağırlar təzələnir. O günü, o gecəni yaşayırıq. O səs, o qultuğun. Birisi yarım qalmaqda. Ailə yarım qaldı, müharibə dəhşətlidir, başa düşün. Amma insanlıq da faciəsi var burada. Burada bir insanlıq, ailə faciəsi var, uşaqların faciəsi var. Ən çox müharibədə mən uşaqlara acıyıram. Atası qalan körpələr. Onların işləyirəm, görürəm onları. Sözümə də o qədər yazılım gəlmir. Mən o analara, o uşaqlara çox yazılım gəlmir. Onlar bir ömür boyu
mən də onu çəkəcəyəm. Bir ömür boyu axtaracaqlar. Hələ atasının ölümündən sonra doğulan körpələr var. Mən onların üzrünə mən baxmaq utanmıram. Bir hərbçi asan gəlir qıraqdan baxmaq, demək bir hərbçi olmaq nə demək. Biz o həyatı yaşamışıq. Bir hərbçi olmaq isti yerinə olmaz. Heç vaxt. Həyatın daim ölüm qorxusudur səngərlərdə. Bugündən sabaha nə olacağını bilməməkdir. Həyatda heç nədən doymur olur, heç nədən. Raqifun əyağından batinkanın çıxarıb rahat qoyduğunu görmədim. Ora gedəndə onun rahat oturduğunu görmədik. Yox, hər an nəsə ola bilər. Bilirdim ki, haradasa öndədir, amma bilmirdim ha tərəfdədir. Məsafəni tuta bilmirdim, danışa bilmirdim, telefonda açıq soruşmaq olmurdu. Bu xəbər mənə heç kəs vermədi. Risk eləmədilər. Hamı bilirdi, hamı. Bütün ölkəyə yayılmışdı. Hamı bilirdi ki, Rakıfordu, şəhid oldu. Tanıyanları çox idi, sevənləri çox idi. Ağdam cəmaatı, Nurovda. Amma mən heç inanmazdım. O qədər onu İnanmazsın, gözləməzsin. Artıq hamı bilib, gediblər arxasınıza, gətiriblər həyata. Hamı həyətdə dayanıb, heç kəs xaricəxana risk etməmişdir. Uşaqlarla oturmuşuq, nə bilək. Amma hiss olunurdu, yox, hiss eləmişdik ki, həmin gün ürəyimiz ağrıyırdı, hamımız nəsə narahat idi. Bir də hissələdim ki, çöldə möhkəm səs var. Həyətdə, qovum əqraba gəlir, mən dedi, bilirəm ki. Hə, deyirlər ki, yox, əvvəl gəldilər, dedilər ki, yaralanıb, əvvəl elə gəldilər. Artıq yolda da yaxınlaşır. Mən də deyirəm, hə, gedək, tez gedək papayla, onu gətirirlər, yəqin vertayırdan artıq çatıb, gedək papayla, qospital. Görümlər, gedirlər mənim. Gedərik deyir, bunu elə gedərik, onu elə gedərik, maşın gəlsin, gedərik. Baxıram, iynə də vırıblar, iynə də ümumiyyətlə ki, pis vəziyyətə salınır və heç hiss etmirəm, artıq qulaqlarım da duymurdu. Amma hiss elədim ki, aşağıdan səs gəlir, elə bildim güclü külək səsidir. Axşına dedim ki, axşın, mənə elə gəlir ki, qapını yaxşı bağlı, küləyin səsi məni incidirdi, demə insanların səsidir. Biz orada 13-cü mərtəbədə qalırdıq. Dedim ki, insanlar necə çığırırsa artıq gətirirlər də xal. Gecə də bildi insanlar onu qarşılayıb, Sumqayıt həyəxsi. Həmin gündə gətirmişlər, nəyin baxasını olursa olsun gətirmişlər. Qalmadı, erməni deyilmədi. Elə həmin gündə çıxartmışlar. Açanda qapını artıq ki, uşaq açısı qoğulub qapını bağlasın bir də yaxşı. Səs evə doldu da. Yəni, heç istəyəmədim. Yəni, balkondan əllərində hə, daşıyırlar, sevgi ilə heç vaxtmış, dünyadan çıxamaq. Səhərə kimi dağılmadılar, həyətdə qaldılar hamısı. İnsanlar şəhətdə xiyalandı qaldı. Mən həmin gecədə dedim ki, o bir aləm faciəsi deyil. Onun itkisi böyük bir itki idi.
fərqli bir zabit idi, o fərqli bir insan idi. O sevgini elə bilə qazanmamışdı insanlardan. Ən böyük arzusu siz uşaqlar yaxşı olsun. Çox istəyirdi uşaqlar təhsilli olsun. Böyük oğlan ad universitetinə deyirdi qəbul olsun. Qəbul oldu. Zəng edəndə bilirdi, axşam zəng edirdim, necəsən deyirdi. Heç vaxt deməzdi yaxşı, deyirdi, tək ki siz yaxşı. Mən də hirslənirdim, deyirdim, məkisən sən yaxşı, deyirdi, tək ki siz yaxşı olasınız. Elə bir söz oydu. Siz yaxşı olasınız. Niyə? Deyirdim. Ne edir, siz yaxşı olasınız. Ağdamda balaca ev muzeyi yaratmışıq. Bütün əşyalarını oraya yığmışam. Ağdamı çox sevərdi. Çox sevərdi Ağdamı. Ağdamlar da onu çox sevir. Böyükdən toş kisiyə kimi, hamısı. Amma həmişə orada getmək, o da oranı çox, o həyəti, o evi həqiqətən bağlıydı. Həmişə oraya getmək mənə əzab verir. Oraya getmək, o əşyaları görmək. Necə var, eləcə də saxlamışım. Nəyi var, eləcə də qorumuşuq ki, geyinmədiyi əsgər çəkməsinə gibi. Pay ver mənə, leytinan.